Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Mən çətin zamanlarında ona əlimdən gələn kömək etdim. Belə bir ən əziz adamımı itirmişəm. Bütün haqqım onun halal xoş olsun. Bu sözləri müğənni Nazənin Salayeva səbəb Coma meyxanaçı Elnur Valihin vəfatı ilə bağlı açıqlamasında deyib, Parisdə olduğunu və dəfnində iştirak edə bilmədiyini bildirən sənətçi göz yaşları içində Elnuru xatırlayıb, hazırda ölkədə deyiləm, dəfnə gedə bilmirəm, bu mənim üçün çox ağırdır. Belə bir doğmamı, ən əziz adamımı itirmişəm. Elnur mənə çox doğma insan idi. O qədər mədəni, təmiz, alicənab insan idi ki, eyf ondan, çox tərk etdi bizi. Gözəl qəlbli insan, şair, bəstəkar idi. Əlimdən heç nə gəlmir, indi çox uzaqdayam. Hamada olaraq rayondakı tanışlarla əlaqə saxlayıram, ailəsi ilə danışıram. Əlim heç yerə çatmır. Onun ən çətin zamanlarında həmkarlarından kim ona dəstək olub, ya olmayıb bilmirəm. Amma mən ona əlimdən gələn köməkliyi etmişəm, hər şey ona halal olsun. İnsan elədiyini deməz, hər dəfə istəyib mənim adımı açıqlasın, mən istəməmişəm. Gedib dəfninə çalsaydım, özümü sakitləşdirərdim, kaş onunla vidalaşa biləydim. Onu da edə bilmədim, bir qız övladı qaldı ondan yadigar. Allah onun balasına gözəl günlər nəsib eləsin. Batırladaq ki, meyxanaçı Elnur Valih 6 ildir şəkərli diabet, xroniki böyrək çatışmazlığından əziyyət çəkir, dializ müalicəsi alırdı. O bir neçə gün öncə toydan çıxarkən halı pisləşmiş və komaya düşmüşdür. Musiqiçi gecə saatlarında vəfat edib.